Bugünkü müzakirə mövzumuza uyğun süjetimizi təqdim edəcəyik, iş saatlarından danışacağıq. Müdir işçini neçə saat işlətməlidir? Baxaq. Bəzi idarə və təşkilatlarda işçilərin gün ərzində 8 saatdan artıq işləməsi halları mövcuddur. Xüsusən də işçilərin iş saatından artıq işlədilməsi özəl sektordə daha geniş yayılıb. Artıq iş saatlarına görə əmək haqlarının hesablanması isə bir çox hallarda adi qaydada aparılır. Bu da işə götürənlə işçi arasında əmək mübahisələrinin yaranmasına gətirib çıxarır. Artıq iş yorğunluq deməkdir. Bir var işi sevirəkdən işləyəsən, bir də var təzliqlə. Bir də 5 manat belə gecə saat 8-də gelir, səhər 8-də gəlir. Daha ki, 5 manat yıxıldı. Biri danırsa ki, mən niyə işləyəm artıq, deyir ki, sabahdan gəlmiş. Əmək müqaviləsi bağlanılan zaman hökmən işçi ilə işə götürən iş vaxtından artıq işlə bağlı məsələyə də aydınlıq gətirməlidir. Bu hal maddə kimi əmək müqaviləsində əksini tapmalıdır. Çünki əmək məcəlləsində normadan artıq işlədilən işçiyə 2 qat əmək haqqının ödənilməsi göstərilir. İşçinin iş və istirahət vaxtının dəqiq müəyyən edilməsi birinci növbədə işçinin sağlamlığının mühafizəsinə yönəlmiş addımdır. Bir qayda olaraq 2 istirahət günü olan 5 günlük iş həftəsi müəyyən edilir. Lakin istehsalın, işin, xidmətin və əmək şəraitinin xarakterindən asılı olaraq işə götürən həftəlik tam iş vaxtının müddəti çərçivəsində 6 günlük iş həftəsi müəyyən edə bilər. Əlavə olaraq qısaldılmış iş saatları da nəzərdə tutulur. 16 yaşına qədər olan şəxslər üçün 24 saat müəyyən olunur həftəlik, gündəlik 4 saatdan çox olmamaq şərti ilə 16 yaşdan 18 yaşa qədər olan işçilər üçün 36 saatdır. Bu, gündəlik 6 saatdan çox olmamaq şərti ilə. Bir də birinci və ikinci qrup əlillər ki var, bunlar üçün də yəni qısaldılmış iş şəraiti tətbiq olunur. Əmək qanunvericiliyi işçinin iş vaxtından əlavə işləmə saatında tənzimləyir. Yəni, müəssisə sahibi işçini iş vaxtından əlavə istədiyi vaxt və istədiyi qədər işlədə bilməz. Müəyyən istisnalar nəzərdə tutulmuşdur, yəni müəyyən təbii fəlakətlərin qarşısının alınması, hərbi vəziyyət rejimi və yaxud da tez xarab olan malların deyək daşınması, yüklənməsi və s. bu kimi hallarda işçinin cəlb olunduğu iş saatına görə qanunvericiliyə müəyyən edilmiş qaydada və məbləğdə haqq ödənilir. Bu məsələdə işçilərin də üzərinə böyük yük düşür. Yəni, işə götürən tərəfindən hər hansı bir haqsızlığa, yaxud qanun pozuntusuna rast gələrsə, müvafiq qurumlara şikayət etməklə tapdanmış hüququnu bərpa edə bilər. İşçinin əmək və istirahət rejiminin pozulmasıdır. Bu isə İnzibat Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə yəni bu vaxtda cərimə sanksiyası var. Və istər özəl sektor olsun, istər dövlət müəssisələri olsun, əmək qanunvericiliyi yəni hamısına eyni şamil olunur. Hər bir halda ilk əvvəl işə götürənlə işçi arasında əmək müqaviləsi imzalanmalı, daha sonra sadalanan müddəalar bu müqavilədə öz əksini tapmalıdır. Dövlət və ya özəl sektor olmasından asılı olmayaraq, bütün işə götürənlər iş rejimi normalarına əməl etməlidirlər. Çünki qanunvericilik hamı üçün eynidir.